Prezident İlham Əliyev Azərbaycan Respublikası Dövlət Təhlükəsizlik Xidmətinin fəaliyyətinin təmin edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin 2016-cı il 13 yanvar tarixli 724 nömrəli fərmanında dəyişiklik edilməsi barədə fərman imzalayıb. Azərtac xəbər verir ki, fərmana əsasən Azərbaycan Respublikası Dövlət Büdcəsinin vəsaiti hesabına saxlanılan Azərbaycan Respublikası Dövlət Təhlükəsizlik Xidmətinin hərbi qurulçularının və Azərbaycan Respublikası Dövlət Təhlükəsizlik Xidmətinin sisteminə işə götürülən işçilərin ştat sayının həddində dəyişiklik təsdiq edilib. Nazirlər Kabinetinə bu fərmandan irəli gələn məsələləri həll etmək tapşırılıb.